Dostlar, bugünlerim Hindistan pulavı pişiririk. Bize Hindistan'dan hediye gönderiblər. Belə bir ədvadır. Bütün ədvalar bir yerdə toplaşıb. Biryani adında ədvadır. Bütün ədvalar bu formadadır. Bu çox sağ olsunlar, bunu da gönderiblər. Minnətdaram. Bir kapitan göndərib. Təşəkkür edirik kapitana. Allah var eləsin sizləri. Pişirək görək necə alınır. İnşallah şalvar Hindistanın ən populyar yeməyidir. İki toyuq doğruyuruq. Dostlar, bu pulov için bize lazımdır. 2 adet toyuq. 150 gram kereyağı. 1 stekan duru yağ. Kilo yarım düyü. Gönderilen biryani. Sarı kök. Duz. Kekli otu. Dənə biber, hil, üydürməmiş hil, qırmızı istiyot, yaşıl biber, keşniş. Bir də ki, yarım stəkan qatıq gedir. Keçəyə hazırlanmasına. 3 ədəd də orta boy qırmızı soğan gedir dostlar. Soğanı ay şəklində doğrayaq. Dostlar, bir ədəd də pomidor. Duru yağın içərisinə biraz kərəyağ dökürük.
çay qaşığı duz tökürəm. Dostlar, biryanini də tökürük. Bunu da gətirən budur. Zaman dayısı, sizə də çox sağ ol deyirəm. Var olasınız. Su qoyuram dostlar pulov üçün. Dostlar, çox gözəl isi gəlir. İnşallah ki, dadı da yaxşı olar.
aralarına da üzerine de biraz keşniş doğrayıp tökürüm. Üzerine ise zəfəran dəmləyib tökürüm. Dostlar, bir dənə pirog hazırlamaq istəyirəm. Bunun üçün bizə lazımdır 8 ədəd yumurta, 2 stəkan qatıq, 2 stəkan şəkər, stəkan yarım duru yağ, 1 çay qaşığı soda, 5 stəkan un, bir də bəzəmək üçün qoz ləpəsindən istifadə edəcəm. Aralarını yağlamaq üçün də cimdən istifadə edəcəm. Yumurta ilə şəkəri ağırana dək çırpırıq. İki qaşıq çayın sodanı, iki stəkan qatığı qatırıq. Toyuq yumurtası olan da lazım olmur. Magazin yumurtasına az çörək vururam. Çok az ama katırız çok iyi.
Dostlar, kiseyə bölürəm xəmiri. Plovla turşu suyunun içməyə nar ləzzəti var. Görək bu hindistanların yeməyi necə dadır. Çox gözəl hissi var dostlar. İstədiyiniz cimlə eləyə bilərsiniz. Mən bugün heyvalı almanın qarşımını unutdum.